quru sərhədləri niyə açılmır? Azərbaycanda quru sərhədlər niyə bağlıdır? COVID-19 pandemiyası bitdi, amma yenə sərhədlər açılmadı. Quru sərhədləri bağlı qalacaq. Siz də yəqin ki, bu qəbildən olan etirazlara istər Facebook, istərsə də YouTube kanallarında paylaşımlarda rəst gəlmisiniz. Bəs səbəb nədir? Pandemiya, koronavirus, yoxsa hər hansısa başqa infeksion xəstəliklər? Heç biri deyil. Təbii ki, ilkin mərhələdə ölkəmizdə sərhədlərin bağlanılmasına səbəb bütün dünyada tüğyan edən koronavirus infeksiyası idi. Elə ona görə də 2020-ci ilin martında Azərbaycanda quru sərhədləri bağlandı. Lakin həmin tarixdən sonra istər ölkəmiz, istərsə də dünyada saysız dəyişikliklər baş verib. Məsələn, Azərbaycan tarix yazaraq ərazilərimizin işğalına son qoyub. Dünya 2 ildən çoxdur Ukrayna-Rusiya müharibəsinin məngənəsində ilişib qalıb. Yaxın şərqdə cəryan edənlərsə hər kəsin məlumudur. Elə ona görə də hazırda bütün dünyada prioritet mövzu təhlükəsizlikdir. Bizim quru sərhədlərimiz hələ də bağlıdır. Yəni, vətəndaşların gəliş-gedişləri üçün başa düşürük ki, bu müəyyən çətinliklər yaradır. Ancaq bugünkü geosiyasi vəziyyətdə ki, hamının gözü qarşısındadır, daxili təhlükəsizliyi təmin etmək üçün bu yeganə düzgün addımdır. Daxili təhlükəsizliklə bağlı bütün lazımı tədbirlər görülür, təhdidlər də var. Real və potensial. Azərbaycan dünyada gedən mürəkkəb prosesləri, onun küləyinin regiona təsirlərini müşahidə etməkdədir. Artıq dəqiq məlumdur ki, indiyə tək sərhədlərin bağlı qalmasının başlıca səbəbi region ətrafında cərəyan edən siyasi proseslərdir. Hətta qonşu ölkələrdən belə ölkə daxilində qarışıqlıq yarada biləcək real təhlükələr mövcuddur. Mən tam əminliklə deyə bilərəm ki, son illər ərzində quru sərhədlərimizin bağlı olması bizi çox böyük fəlakətlərdən xilas etdi. Hətta bugün sərhədlər bağlı olan vaxtda təhlükəli hərəkətlər aparılır və bu hərəkətlərin qarşısı alınır. Ona görə sərhədlərimizin qorunması bizi xarici risklərdən qoruyacaq. Daxili risklər Azərbaycanda yoxdur. Azərbaycanda təhlükəsizlik, əminamanlıq uzun illər təmin edilir. Sabitlik bütün dünya üçün nümunə ola bilər. Digər bir təhlükə isə Ermənistanla bağlıdır. Qarabağ münaqişəsi tarixin arxivinə atıldığı gündən Cənubi Qafqazla bağlı ziddiyyətli bəyanatlar verən qərb dairələri artıq birbaşa hadisələrin iştirakçısı olmağa çalışır. Bu da rəsmi İrəvanın bölgədə yürütdüyü təhlükəli siyasətlə bağlıdır. Artıq bölgədə Rusiya, İran, Avropa və Amerika Birləşmiş Ştatları eyni havaya oynayır. Erməni havasına. Ermənistana silah göndərilir. Lakin bölgədə uçan quşa da nəzarətimiz var. Biz indi hər şeyi bilməliyik və bilirik kimlər nəyi Ermənistana nə vaxt ötürür, hansı hərbi yük təyyarələr Ermənistan hava limanlarına enir və o yük təyyarələrində hansı hərbi məhsullar Ermənistana daşınır. Yəni Ermənistanı bizə qarşı yönəltmək üçün bəzi qərb dövlətlərinin planları göz qabağındadır. Beləliklə, regionumuz ətrafında cərəyan edən bu proseslər hələ də təhlükəsizliyimizə təhdid təşkil edir. Elə bu səbəbdən də sərhədlərin hələ bir müddət bağlı qalacağı istisna deyil.